qətiyyətlə istəyirəm, Azərbaycan nazirlərinə qarşı heç kəsin əl qaldırmağa hüququ yoxdur. Ümumiyyətcə, bu gərgin vəziyyətdə sokarın başına atlət edin, bu cəmatın üstünə belə gedir, bu cür həyatsızlıqla insanları əzməyə təşəbbüs göstərir. Bu adamlar toxunulmaz adamlardır, qazilər bu dövlətin sahibləridir. Bədəninin bir hissəsini bu torpağa qurban vermiş, canını bu qurban vermiş insanlara, onların ailə üzvlərinə heç kəs əl qaldıra bilməz. Onlar haqqa malikdirlər ki, bu torpaqda ev tikdirlər, onlar haqqa malikdirlər ki, bu torpaqda öz yaşam şəraitlərini yaxşılaşdırsınlar. Oğru məmurların milyonlarla dəyəri olan, onlarla mülkü olduğu halda bir qazinin bir mənzilə, bir evə sahib olması haqqı onlara Allah tərəfindən verilib. Bəndə onun qarşısını ala bilməz. Sokar mənə elə gəlir ki, ölkəni gərginləşdirməkdə maraqlıdır. Ola bilər onun rəhbəri haqqında hansısa qərarlar qəbul olunacaq. Bu yolla ölkədə vəziyyəti qarışdırmaq istəyir mənim fikrimcə. Bu ehtimalı da mümkün sayıram.